الهزيمة، ونريد أن نمن على الذين استضعفوا في الأرض ونجعلهم أئمة ونجعلهم الوارثين، ونمكن لهم في الأرض ونري فرعون وحامان وجنودهما منهم ما كانوا يحذرون. الله تعالى خطاب ليك، ونريد أن نمن على الذين استضعفوا في الأرض. Biz iradə eləmişik, qəsd eləmişik və eləyirik də ki, minnət qoyək o insanlar ki, yer üzündə istismar olublar, zəifliyə çəkiliblər, zəif ediliblər və nəcə ələhum əimmətən və həmçinin bizim iradəmiz budur ki, biz onları yer üzündə imam eləyək, yəni rəhbər eləyək. Və nəcələhumu varisin və onları yer üzündə varislər təyin edirik. Və həmçinin bizim iradəmiz budur ki, onları yer üzündə hakimiyyətlərini möhkəmləndirik və iradəmiz budur ki, Firon və Fironun vəziri olan Hamana və onların qoşunlarına biz göstərik, minhum ma kanu yahzarun. O Firon və Hamanın qorxduqları, Bəni İsraildən qorxduğu həqiqəti biz onlara göstərmək istəyirik. Əvvəla bu ayədə Allah Taala minnət kəlməsindən istifadə edir. Allah Taala bütün nemətlərdə minnət kəlməsindən istifadə eləmir. Xüsusi bir neçə nemətlərindən Allah Taala minnət kəlməsindən istifadə eləyir və deyir ki, mən bu neməti minnət olaraq sözə verdim. Bu, onun göstəricisidir ki, bu xüsusi nemətlər olduqca böyük əhəmiyyət kəsb edir. Minnətin mənası, yəni böyük nemət, əzəmətli və dəyərli bir nemət. Və bu kəlməni də Allah Taala bütün nemətlərin haqqında istifadə eləmir. Xüsusi bəzi nemətlərin haqqında Allah Taala minnət kəlməsindən istifadə edir və elan edir ki, bu böyük nemət və dəyərli nemətdir. Məsələn, o nemətlərdən biri İslam nemətidir. Allah Taala İslamdan və İslamın gəlişindən söhbət eləyəndə xitab edir ki, kəzalikə kuntum min qəbl fəmənnəllahu əleykum. Siz bundan qabaq vəziyyətiniz məlum idi, zəlalətdə, azğınlıqda idiniz. Amma Allah minnət qoydu sizin boynunuza, İslam dinini sizin üçün yolladı. Əzəmətli və dəyərli bir nemətdir. Bu ayədə də Allah Taala Firavunun zülmündən söhbət eləyəndən sonra dərhal Allah Taala davamında buyurur ki, amma Allah Taalanın iradəsi tamamilə başqadır. Sanki Allah Taala öz iradəsini nümayiş etdirmək istəyir və öz gücünü, qudrətini nümayiş etdirmək istəyir ki, bilməlidir hamısı ki, Allah bir şey iradə eləsə, heç bir güc onun qarşısında tab gətirə bilməz. Həmişə də Allah Taala zəiflərin arxasında dayanır. Bu, təkcə Firavunun zamanında yox, bəlkə deyə həmişə istimrarı vardır, davamı vardır ki, həmişə Allah Taala bu cürünə zəif olunmuş təbəqənin arxasında Allah Taala özü dayanıb və iradəsi də budur ki, həmin o zəif əlləzinə ustuz ayfə. Söhbət zəif insanlardan gedmir. Bir var, insan zəif ola, əlsiz, əyaqsız, imkansız, əlindən və düşüncəsindən bir şey çıxmayan. Zəif insandır bu. Amma Allah Taala zəif demir. Deyir, zəif olunmuş, istismar olunmuşun ağlı kifayət qədərdir. Düşüncəsi kifayət qədərdir. Əli, qolu, iradəsi kifayət qədərdir. Amma sadəcə zəifliyi bunları təhmil eləyiblər. Bunların başının üstündə dayanıb bunların canını alıblar. Bunları istismar eləyiblər və göz açmağa qoymayıblar. Bu zəif adamdır ki, əgər buna meydan verilsə, bu olduqca iqtidar sahibidir, olduqca böyük gücə malik olan bir varlıqdır. Sadəcə bundan istifadə eləyib, istizaf olunub, zəiflədiblər bunu, imkan vermirlər və imkan vermirlər ötən ayədə keyfiyyətlərini, yollarını bəyan edir. Ne cürünə bunları istisab edir, ne cürünə bunları zəiflədiblər, imkan verir. Daimən bunların başının üstündə dayanıblar və göz açmağa qoymayıblar. Allah Taala bu cürünə insanlar
həqiqi mənada güclü, qüvvətli insanlar ki, müəyyən amillər nəticəsində istismar olunublar, zəiflədib və acizləşdirilib. O insanları Allah Tala iradəsi budur ki, daimə bütün tarix boyu o insanlar yer üzündə hakim edəcək və yer üzündə Allah Tala bu insanları iqtidar sahibi edəcək, imam təyin edəcək və həmin o zalımcasına hökmranlıq edən insanların varisi edəcək. Və nəcə ələhumul varisin, yəni həmin o insan, o firon ki, zülüm və təkəbbürlü ilə istismar eləmişdi, hakimiyyəti gücdən ələ alıb Bəni İsrail tayfasına hökmranlıq eləyirdi, həmin o hakimiyyətin varisləri bu zəif olunmuş, istismar olunmuş insanlar olacaq. Bu Allahın iradəsidir. Allah Tealanın iradəsi budur ki, onun əlindən alıb və həqiqi mənada layiqli insanlara Allah Teala hakimiyyəti təhvil verib bütün tarix boyu və Nümekkinə və yer üzündə bunları məskunlaşır və yer üzündə bunların hakimiyyətini gücləndirəcək Allah Teala. Allah Teala o əvvəldə dediyimiz kimi sanki güc nümayiş elədirir. Başlayəndə də o cürlə işarələr, ihamlar və ayənin sonunda da Allah Teala demək olar əvvəldəkindən daha səqahətlə, daha açıq bu mətləbi işarə edir. Bunu Allah Teala göstərmək istəyir kimə? Firon və Hamana, ki Fironun vəziri idi və Cunudəhuma, o iki nəfərin qoşunu, yəni məlumdur ki, Haman da iqtidar sahibi idi, yəni Fironun hakimiyyətində böyük güc sahibi idi ki, qoşunu hətta Hamana da Allah Teala nisbət verirdi, Hamanın qoşununa. İkisi əl-ələ deyib istismar eləmişdi Bəni İsrail tayfasını. Deyir Allah Teala bu iki dənəyə və bu iki dənənin qoşununa göstərmək istəyir. Neyi göstərmək istəyir? Deyir o şeyi ki, onlar bundan qorxurdular. Firon nədən qorxurdu? Haman nədən qorxurdu? Daimən qorxusu bundan idi ki, nə bada Bəni İsrailə meydan verilə və Bəni İsrail mənim bu taxtı tacımı əlimdən ala, məhv eləyə mənim bu taxtı tacımı. Daimən bundan qorxurdular. Allah Teala da məhz onu bəyan edir ki, biz iradə eləmişik, bizim istəyimiz budur ki, o istismar olunan Bəni İsrail tayfası hakimiyyət köksüsünə iləşməlidirlər. Və sən Fironun hakimiyyətinin varisi bunlar olmalı, bizim iradəmiz budur. Və biz bunu ilə istəyirik Fironu göstərək ki, səndən Allah olmaz. Allah Teala bunu sübut eləmək istəyir. Ayənin arxasında, yəni sonunda Allah Teala bəyan edir ki, biz bunu göstərmək istəyirik. Biz bunu göstərmək istəyirik Firona və Hamanı, onların qorxduqları, Bəni İsraildən qorxduqları şeyi ona göstərmək istəyirik. Allah Teala həqiqətən də yer üzündə Allahlıq edir. Həqiqətən də çox diqqət olunmalı ayələrdəndir. Və bir neçə bu cürlə ayələr vardır ki, Allah Teala daimən güc nümayiş elətdirir. Daimən öz gücünü, öz Allahlığını qoyub ortalığa ki, həqiqətən də heç bir iradə Allah iradəsinin müqabilində tab gətirə bilməz. Kifayətdir ki, Allah iradə eləsin. Kifayətdir ki, insanlar Allahın iradəsini öz arxaları ilə çəkə bilsinlər. İmam Zeynəlabdin əleyhissalatu vesselam bu hədisi bəyan edir. Deyir, Vəlləzi bəəsə Muhammədən bilhəqqi bəşirən və nəzira. And olsun Allah'a ki, Peyğəmbəri haqq olaraq bəşir və nəzir yolladı. İnnələ əbrarə minna əhləl beyt. Həqiqətən də gözəl insanlar biz əhl-i beytdəndir. Və şiətəhum bimənziləti Musa və şiətihi. Əhl-i beytin şiələri Musa və Musanın şiələri və Musanın tərəfdarları mislindədir. Və innə əduvvəna və əşyaəhum bimənziləti Firon və əşyaihi. Və həqiqətən də bizim düşmənlərimiz və düşmənlərimizin tərəfdarları eynən Firon və Fironun şiələri mislindədir. Hədislərdə bəyan olunur ki, bu ayənin mənası Ağa İmam Zaman əleyhissalatu vəssalamın gəlişi ilə həyatı keçirəcək və bu ayələr
axırı zaman möminlərinin əhvalatında deyilən ayələrdir ki, onlara Allah-u Teala daha çox ümid verib və Musa ilə Harunun əhvalatını danışmaqla canlı nümunə göstərmək istəyir ki, biz bunu eləmişik və sizin üçün də eləyəcəyik. Bunu Allah-u Teala ümid vermək istəyir ki, Allah-u Teala'dan istəyir inşallah o günü görməyi Allah-u Teala bizə də nəsib eləsin inşallah.